Salam değerli kanal izleyicilerimiz. Bugün sizinle bilik ve sertifikasiya imtihanı için Azerbaycan dilinde sınav sualları hazırlamışım. Sualların izahına geçmemişten önce siz de bu kimi videolarımızın gelmesini istəyirsinizsə kanalımıza abone olup, eğer videolarımızı beğenirsinizsə like atıp şerh yazmayı unutmayın. Keçək suallarımızın izahına. Aha. Su çəkildi cümləsində fiilin subyektlə obyekt arasında olan münasibəti aşağıdakılardan hansında bütün hallarda eyni deyildir? Yəni, su çəkildi, bilirik ki, fiilin növ şəkilsə leksik şəkilçiləridir. Və biz növ axtarırıqsa mütləq onun kökü fiil olmalıdır. Baxaq görək, çəkdən çəkil, çəkildi, deməli, qramatik şəkilçi. Bəli, ıl şəkilçisi var. Il, ın, nı. Həm qayıdış növdə özünü göstərir, həm məhçul növdə özünü göstərir. Və o subyektlə obyekt arasında münasibətin dəyişməsini deyirsə, baxaq görək bu hal, yəni su çəkilir deyəndə, məsələn, suyu öz-özünə də çəkilə bilər, yəni gün vurub quruduf çəkilə də bilər, öz-özünə yavaş-yavaş tədricən azalır, bir də suyu hansısa vasitə ilə kimsə də çəkə bilər. Əgər suyu kimsə çəkirsə, bilinməyən bir şəxs çəkirsə, o olur məhçul növ. Amma su öz üzərində çəkilirsə, olur qayıdış növ. Və məhçul növdə mübtədanı elə bilirlər ki, hər zaman qarışdırırlar. Mübtəda elə bilirlər ki, mübtəda subyektdir. Xeyr, mübtəda subyekt deyil. Məsələn, deyirəm ki, məsələn, otaq bəzəndi. Bəzəndi. Nə? Otaq. Mübtəda var, amma subyekt yoxdur. Ona görə də subyekt mübtəda deyil. Çəkildi nə? Su. Baxın, mübtədası var. Çəkən bilinmir kimdir. Deməli, suyu çəkən həm məhçul şəxsdir, həm də su özü, subyekt özü üzərində işi görürsə, bu da olur qayıdış növ. Bu fikri biz variantlarda axtarmalıyıq. Uşaq döyüldü. Uşaq, baxaq şəkilçisinə bəli, döyüdən döyül. Uşaq kimsə tərəfindən döyülür də, uşaq öz-özünü döyə bilməz ki, ona görə A variantı hər iki fikrə uyğun gəlmir. Məhçul növdür. Duman çəkildi. Çəkdə çəkil. Duman işi öz üzərində görür. Öz üzərində icra edir. Subyekt işi öz üzərində icra edir. Dumanı kimsə çəkəsi deyil ki. Ona görə bu olur sadəcə qayıdış növ. Məhçul növ. Dəri soyuldu. Buna baxa. Soydan soyul. Bəli. Növ şəkilçisi var. Deməli, dəri soyuldu. Dərini kimsə də soya bilər. Məhçul bir şəxs. Məhçul növdə də ola bilər. Dəri öz-özünə də soyula bilər. Məsələn, günün altında qalır, gün vurur, qurudur, yavaş-yavaş başlayır soyulmağa. Yəni, subyekt başlayır özü, öz işi öz üzərində icra eləməyə. Bu da olur, yəni su çəkildi fikrində, həm tapdıqdır məhçul növ, həm də tapdıq qayıdış növ. Bu variantı, C variantı düzgün variantımızdır. Dəri məhçul şəxs tərəfində də soyula bilər və öz-özünə də soyula bilər. Yəni, qayıdış növdə də ola bilər. Hava qaraldı. Burada öncəliklə biz fiilin qramatik məna növləri deyəndə biz kök fiil olmalıdır. Məlum növdədir, bəli. Bu məlum növdədir. Niyə məlum? Ona görə də kökü fiil deyil, bu bir. İkincisi də ki, bizim növ şəkilçilərində l şəkilçisi yoxdur. Yoxdursa, atırıq məlum növün boyunu. Ocaqla qızındıq. Baxın, bizim dilimizdə qızınmaq feili var. Qızdan qızınmaq feili var. Amma qızdan qızarmaq bu sözü sizi çaşdırmasın. Qızar sözü, qızar sözü, yəni qızar feili sadə feildir. Qızınmaqla qızarmağı qarışdırmayın. Çünki dilimizdə qızınmaq feili var. Qızdan qızın, deməli işi öz üzərimizə icra edirik. İşi öz üzərimizə icra edirsə, bu E variantı, E variantı olur. Qayılış növdə. Bizim düzgün cavabımız oldu C variantı. Növbəti suala baxaq. Aha, biraz qala cavablarım. Deyir ki, nümunədəki sözlərin təhlillə bağlı sərt fikir istəyir bizdən. Bax, bu nümunə verirlər. Gecə kimi qara gözlər, gecəyə kimi kimi gözlər. Keçək variantlara, deyir, hər kimi sıranın əvvəlindəki sözlər müxtəlif qramatik mənaya malikdir. Bəli, gecə kimi, necə nəcür gözlər? Gecə kimi gözlər, gecəyə kimi gözlər, nə vaxt, nə zaman gözlər? Bu olur zərf. Bəli, qramatik mənaları başqadır, düz, bizə səhv fikir istəyir. Sifət ali dərəcədədir.
sifətimizi tapaq. Sifət burada qaradır. Və R deməli, dərəcə çalar əlaməti yoxdur. Azad deməli, adi dərəcədədir. Bu düz, bu da düz. Hər kimsanın sondakı sözlərin tərkibinə görə təhlil sxemi fərqlidir. Bax, gecə kimi qara gözlər. Burada isimli göz. Gözdən gözlər yaranır. Gecəyə kimi kimi gözlər. Burada isə gözdən gözlər yaranır. Lalə. R burada qrammatik şəkilçidir. R deməli, qeyri-qəti gələcək zamanı şəkilçisidir. R, R şəkilçisi var bilirik ki. Burada isə deməli, saytını salıbdır. R eləcə bunu götürürük qeyri-qəti gələcək zaman. Düz deyir də, deməli, tərkibinə görə hər ikisi fərqli tələffüz olundu. D-yə baxaq, hər iki qoşma qoşulduğu sözdə müxtəlif məna çaları gətirir. Gecəyə kimi bənzətmə qoşması, gecə kimi bənzətmə qoşması, gecəyə kimi məsafə qoşması, bu da düzdür. Nümunədə sözlərin hamısı omonimi xüsusiyyəti daşıyırmı? Xeyr, gecə sözünün heç omonimliyi yoxdur. Düzgün cavabımız olur, E variantı. Aha. Hansı cümlədə mübtəda əlavəli işlənmişdir deyir. Mübtəda əlavəli işlənmişdir deyəndə əlavəmizi tapaq. Hər bir variantda əlavələrimizi tapaq. Deyir ki, onlar bizi döyüşdən sağ qayıdanları. Aha. Deməli, burada nəyin əlavəsi var? Qarşıladılar kim? Onlar kimi qarşılayıb bizi? Bizim əlavəsi burada nədir? Döyüşdən sağ qayıdanları. Və təhlil zamanı biz tapırıq əlavəni və tapırıq ki, hansı cümlə özünün əlavəsidir və ona toxunmuruq, işimiz olmur ondan, saxlayırıq. Niyə? Çünki o təhlil olunsa, başqa cümlə sintaktik cəhətdən başqa yerə gedib çıxacaq. Əlavə təhlil olunmur, tapdıq və salam, əlavə ilə işimiz yoxdur. Deməli, burada tamamlığın əlavəsi var. Bizdə nə istəyir? Bizdə mübtədanın əlavəsini istəyir. Baxın, Rasim, atamın əmsi oğlu. Oğlu da bu xəbəri eşidib bəxtini sınamaq istədi. Bəxtini sınamaq istədi ki, Rasim, mübtədanı tapdıq. Mübtədanın əlavəsi deməli, burada əlavə nədir? Atamın əmsi oğlu deməli, mübtədanın əlavəsi B variantındaymış. Sonra keçən növbəti suala. Deyən, hansı tabeli mürəkkəb cümlə? Baş və budaq cümlə, cümlənin işlənmə ardıcılığı digərlərində fərqlidir. Aha. O ilə ki, mürşid göndərləsi idi, Rauf gedib. Bax, biz tabeli mürəkkəb cümləni keçən dərsimizdə izah eləmişdik. Bilirik ki, cümlədə iki aydınlaşdırma bağlayıcısı gəlirsə, biz birinci baş cümlə gəlir. Nə zaman baş cümlə gəlir? Əgər kini təzəcə, yenicə, incə sözləri ilə əvəz edə biliriksə, onda birinci budaq cümlə gəlir. Və keçən səfər yazdım, izah elədim, indi yerim yoxdur yazmaq. Sadəcə olaraq deyəcəm. O yerə ki, baxın, əgər o yerə ki, yazım da, o yerə ki, o şərtlə ki, o vaxt ki, əgər ki, bu gördüyümüz ünsürlərin yanında gəlirsə, birinci budaq cümlə gəlir. Yox, əgər bu sözlərdə, məsələn, silim, bu sözlər yaza bilərik ki, o yerə xəbər ki, o şərtlə xəbər ki, deməli, o vaxt xəbəri sonra ki gələrsə, birinci baş cümlə gəlir. Keçək suallarımızın izahına. Baxaq, deyir ki, hər kəsi deyirsə, o yerə ki, baxın, ki, bir yerdə gəlirdi. Sadəcə olaraq A variantı gedib qalxıb yuxarı. Baxın, o yerə ki, mürşid göndərməsi idi, Rahub gedir. Ki, deməli, bir yerdə gəlirdi. Bu cümlədə gələcək olacaq birinci budaq cümlə. Hər kəsi deyirsən, onu göndərir. Əgər cümlədə bağlayıcı sözlər varsa birinci budaq cümlə gəlir. Bağlayıcı sözlər, hər kəs, hansı, haçan,
Bu kimi sözler sual əvəzliklərimizdə yanaşır. Bu kimi sözler de bağlayıcı sözlerdir. Bağlayıcı söz gördüksə birinci budaq gəlir. O vaxt ki, yenə ki bir yerdə gəlirdi. Bu cümlədə de birinci budaq gələcək. Yolu yarı etmişdik ki, bax ki, xəbərdən sonra gəlir. Amma bir şərtlə. Əgər təzəcə, yenicə, incə sözünü əlavə edə biliriksə, yəni zaman məzmunu daşıyırsa, yolu yarı etmişdik ki, elə yenicə yolu yarı etmişdik ki, təzəcə yolu yarı etmişdik ki, xəbərdən sonra gəlsə də ki, burada istisnalıq var. Birinci budaq çəkiləcək. Aha, növbəti variantı baxın. Mən izi itirdim ki, baxın, ki xəbərdən sonra gəlibdi və nə zaman məzmunu var, nə də ki, belə bu sözlər kimi bir yerdə gəlməyibdi. Bax, bunlar baş və budaq cümləni yerini müəyyən etməkdir. Bu yazdıqlarımı yadınıza saxlayın və cümlədə M ədatı varsa birinci budaq gəlir, sağda varsa birinci budaq gəlir, bağlayıcı sözlər varsa birinci budaq gəlir. Hərçənd ki varsa birinci budaq gəlir. Və o şərtlə ki, bu şərtlə ki, o yerə ki, bu yerə ki, bir yerdə gəlirsə birinci budaq gəlir. Amma o şərtlə gəldim ki varsa birinci, xəbərdə sonra ki gəlirsə birinci baş gəlir. Düzgün cavabımız olacaq E variantı. Sonra gecək növbəti suala. Deyir, sadə cümləni şəxsə görə növrü müəyyən edin. Verib bizə cümlə verir. Müsamirə verilərdir. Müsamirə deyim ki, öncəliklə bilək ki, müsamirə konsert deməkdir. Məsələn, cümlədə işlədək. İlin sonlarında müsamirə verilərdir. Verilərdir nə müsamirə? Deməli, cümlənin mübtədası varsa, müəyyən şəxsi cümlə olacaq. Və salam. 6-cı suala baxaq. Deyir, cümlələrdən birində 1-2 vergül işləmişdir. Aha, dur, boş işarələri istəyir bizdə. Muradla Rıza ata və oğul iş paltarını dəyişdilər. Dedik ki, əgər lanı və ilə əvəz edə biliriksə, deməli, la burada bağlayıcıdır və bağlayıcıdan sonra la ilə bağlayıcıdan sonra vergül qoyulmaz. Ata və oğul iş paltarını giydilər. Bizdə 1-2 vergül istəyir. Deməli, ödəmədi bu fikrimizi. A variantı ödəmədi. Orada otağın qarşısındakı ala çıxır. Deməli, burada əlavə var. Harada zərfliyin əlavəsi var. Yer zərfliyi. Deməli, burada da yalnız tiri gördüm. Ayrı variant deməli, yoxdur vergülüm. İlin bu fəslində, aha, oktyabr ayında, baxın, ilin bu fəslində əlavəsi oktyabr ayında. Adətən havalar soyuyur. Yəni, çıxalım burada. Adətən gördüksən cümlədə hər iki tərəfdən vergül. Niyə? Çünki adətən modal sözdür. Modal sözdə cümlənin ortasında işlənərsə, hər iki tərəfdən vergülə ayrılır. Sonra düzgün cavabımız C variantı oldu burada. Burada nə istəyir bizdən? Hansı nümunədə tabellik əlaqəsinin asılı tərəfində xəbərlik şəkilçisi işlənmişdir? Aha, tabellik əlaqəsi deyir. Tabellik əlaqəsində bilirik ki, uzlaşma, yanaşma idarə əlaqəsində bölünür. Və orada da asılı və əsas tərəflər özünü göstərir. Sadəcə uzlaşma əlaqəsidir ki, burada əsas tərəf birinci tərəf olur. Çünki xəbər mübtədadan asılı olur. Amma söz birləşmələri keçmişik. Orada asılı əsas tərəf var da. Söz birləşmələrində keçmişik. Birinci demişik. Birinci tərəf asılı tərəf, ikinci tərəf əsas tərəf. İdarə əlaqəsində də birinci tərəf asli tərəfi olur, ikinci tərəf əsas tərəfi olur. Elə də ki, yanaşma əlaqəsində. Yalnız uzlaşma əlaqəsidir ki, burada fərqlilik var. Çünki əsas tərəf birinci tərəf olur uzlaşma əlaqəsində. Xəbər əsli olur, deməli, mütədada. Baxaq, biz axtarırıq asli tərəfdə xəbərlik şəkilsi. İçəridə sakitlikdir. Asıl tərəfdə xəbərli şəkil saxlayıq. Aha, sakitlik deyir, harada, içəridə. Burada sonra da verir, uşaq oynayır, film maraqlıdır. Baxın, maraqlıdır nə?
Film. Elə. Burada da əsas tərəf nədir? Əsas tərəf müddəda əsas tərəfdir. Maraqlıdır, aslı tərəfdir. Və maraqlıdır. Bizdə istəyir ki, aslı tərəf xəbərlik şəkildə işləsin. Bəli, xəbərlik şəkildir və aslı tərəfdə işlər. Digər variantlarda bunlar yerini dəyişəcək. Çünki burada dəyişir vəziyyət. Uzlaşma əlaqəsində aslı tərəf birinci tərəf olur. Bu qaydanı tətbiq edin, tapın testinizi. Düzgün cavabı vermişəm, C variantı. Sonra növbəti suala baxaq. Növbəti sualda deyir ki, hansı bənddə nümunələrin hər ikisində altda xətt çəkilmiş ifadələr bütövlükdə bir cümlə özüdür? Yəni söz birləşməsidir, bölünməsidir istəyir bizdə. Hər bir xalq ədəbiyyatı ilə tanınır. Bax, xalq ədəbiyyatının altında bir yerdə xətt çəkiblər. Elə bilərsiniz ki, bunlar söz birləşməsidir, amma bu təhliliyənə görəsiniz ki, yox. Tanınır ki, xalq nəyi ilə ədəbiyyatı ilə bölündü? Bizə deyir ki, hər ikisi bütövlükdə bir cümlə özü olsun. A variantı ödəməli şərti. B variantına baxın. Demək, bu ev müzeyi xatırladır. Xatırladır nə? Ev. Hansı ev? Bu ev təyin. Nəyi xatırladır? Müzeyi. Tamamdır. Bu da ödəməli. Amma B variantına baxın. Bu ev müzeyi bizim şəhərdə yerləşir. Yerləşir nə? Ev müzeyi. Burada ikinci növ təyin söz birləşməsidir. Amma birinci parçalandı deyə şərti ödəmədi. Deməli, bir variantı səhvdir. İncəsənət adamları daha zərif qəlbi və incə ruhlu edir. Hə, incəsənət adamları zərif ruhlu edir, deyir. Edir nə? Zərif ruhlu edir nə? İncəsənət. Burada da bölündü. Amma incəsənət adamları yalnız əlləri ilə və başı ilə yox, həm də qəlblərlə, biraz qəlbli cümlələrdir. Ona görə bu qəlbli cümlələri vermişik ki, diqqətli olasınız. Bax, deyir ki, yalnız əlləri ilə və başları ilə yox, həm də qəlbləri ilə seçilir. Kim? İncəsənət adamları. Burada bölünmədi. Amma C variantında bölündü. Növbətiyə baxaq. Deyir, qonşu taxıl olmasa, bax çəpəri neylər? Baxaq. Neylər kim? Qonşu. Nəyi neylər? Neylər xəbər? Kim qonşu? Nəyi neylər? Bağı, çəpəri. Bölündü. Bağ çəpəri deməkdir. Bağın çəpəri uzaqdan hamının diqqətini cəlb edirdi. Nə cəlb edirdi hamının diqqətini? Bağın çəpəri. Burada üçüncü növdür. Deməli, D variantında ödəmədi. Burada bölündü. Eyə baxaq. Bu mənə bir çiçək ətrini xatırlatdı. Xatırlatdı nə? Bu. Kimə? Mənə. Nəyi xatırlatdı? Çiçək ətrini. Bax, görürsünüz, bölənmədi. Bu çiçək ətrindən insanlarda allergik simptomlar müşahidə edilə bilər. Yenə də. Allergik simptomlar müşahidə edilər nədə? Çiçək ətrində. Yenə bölənmədi. Deməli, hər ikisi bölünmürsə, bütövlükdə deyil, bir birləşmə kimi götürülürsə, cavabımız olacaq. E variantı. Sadəcə olaraq, sualın biraz böyüyüdür, ekrana sığışmaq. Sonra növbəti suala baxaq. Burada belə biz. Hansı bənddə? Hansı bənddə omonimliyi olan söz birləşməsi işlənməmişdir? Bilirik ki, omonimliyi olan söz birləşməsi onu istəyir ki, bizdə eyni yazılsın, eyni deyilsin, başqa-başqa mənalar versin. Həm də frazem olsun. Baxa, qılınclar, nizələr keçdi döşündən, cəllada can verdi dilində vətən. Aha, bax, burada frazioloji birləşməmizi tapdım. Can verdi. Can verdiyin omonimini istəyir bizdə. Bir deyirik ki, xəstə can verdi. Biri deyir ki, o bitkiyə can verdi. Yəni, dirçəldi mənasında. Bunu tapdıq. Bizdən deyir ki, işlənməmişdir. Üz vermə nadana, üz vermə pisə. Bax, üz vermə frazemdir.
Biri kiməsə xəstəlik baş verdi və ya da ölüm irəq olsun üz verdi. Bir də deyirsən ki, filan kəsə üz vermə. Bu olur bizim omonimimiz, frazoloji omonimimiz. Hər iki mənası, müxtəlif mənasını tapdıq. Ceyhan Əsli deyir, mən iki gündür Novruz bəyə söz vermişəm, söz vermişəm. Bir deyir, iclasda kiməsə söz verildi. Bir də var, kiməsə söz verildi. Məsələn, vəd etmək. Bu da omonimiyə tapıldı. Deyirə baxaq, deyir, al yaşıl geyinib durma qarşında, yayın bəd nəzərdən göz dəyər sənə. Göz dəyər, frazemdir, bəli. Amma omonimliyi yoxdur, tapa bilmirik. Düzgün cavabımız olur, D variantı. Növbəti suala baxaq. Uşaq yeməyi yeməlidir cümləsində mübtada söz birləşməsi ifadə olunursa, xəbərin ifadə vasitəsi hansı şəkillərə düşünmək olar? Mübtada istəyir bizdən. Deməli, yeməlidir nə? Uşaq yeməyi. Demir, uşaq yeməyi yeməlidir, məcburdur. Elə bir şey demir, yəni vacib şəkildə demir. Yeməlidir. Nə? Uşaq yeməyi. İkinci növ təyin söz birləşməsidir. Və xəbərin ifadə vasitəsini istəyir. Necə düşünmək olar? Yeməlidir, necədir? Yalnız feili sifət kimi düşünmək olar. Düzgün cavabımız C variantı. Aha, 15-ə baxaq. Tabesiz mürəkkəb cümlənin tərkib hissələrindən biri həm səbəb, həm nəticə bildirir. Bilirik ki, tabesiz mürəkkəb cümlənin tərkib hissələri ardıcıllıq əlaqəsi var, səbəb-nəticə var, qarşılaşdırma var, aydınlaşdırma var zamanlar. Və qazancım pis deyildi. Mal satır, Oliver yaxşı gedirdi. Qazancım pis deyildi. Amma qarşılaşdırdıq fikri. Deməli, səbəb-nəticə deyil. Səbəb-nəticə adətən ardıcılığa oxşuyur. Amma burada bir körtəbeli olmalıdır. Həcələr bilinmədən olmalıdır. Məsələn, bir cümlə deyirəm. Deyirəm ki, qapının zəngi çalındı, qoca dik atıldı. Deyirsiniz, həcələr bilə-bilə olmuyordu. Bilməyərək də, yəni, kör təbii şəkildir. Bak, qoca, ikinci şərəfə sual veririk. Qoca nə səbəbə dik atıldı? Çünki qapının zəngi çalındı. Yəni, bu cür deməli, səbəb nəticə əlaqəsini tapa bilərik. İkinci tərəfə niyə səbəb, niyə nə səbəbə veririk? Birinci tərəfdə çünki cavabı çıxmalıdır. Baxaq, dedik ki, birinci oldu qarşılaşdırma əlaqəli tabisiz mürəkkəb cümlə. B-yə baxaq, deyir, stəkan sındı. Biraz bunu yaxınlaşdırım. Stəkan sındı, çay dağıldı, əlim yandı. Aha, əlim niyə yandı? Əlim nə səbəbə yandı? Nə səbəbə yandı? Niyə yandı? Niyə? Çünki stəkan sınıb. Baxın, çox rahat tapa bilərik səbəb nəticə əlaqəsini. Xəbərdə niyə çıxır? Cavabda birinci səhvində çünki çıxırsa, olur səbəb nəticə əlaqəli tabisiz mürəkkəb cümlə. Növbəti suala baxaq. Növbəti sualımız. 15-ə deyək. Aha. Hə, baxaq. Deyir, qatar tərpənək kimi o hava haqqını hiss etmək üçün əlini pəncərədən bayıra çıxardı. Cümləsində işlənmiş feillər haqqında yanlış fikir istəyir bizdə. Feillər haqqında yanlış fikir. Deyil, həm təsriflənən, həm təsriflənməyən deyilə aid nümunə var. Aha, qatar tərpənən kimi feili sifətdir, təsriflənməyən feildir. Hava axını hiss etmək üçün bir feil var burada. Əlini pəncərədən bayıra çıxardı. Bəli, çıxardı, xəbər şəklində işlənirdi, yəni zaman məzmunu var, zaman şəkli var burada. Deməli, həm təsriflənən, həm təsriflənməyən feil işlənirdir. Təsriflənən zamana şəxsə görə dəyişən feil. Təsriflənməyən dəyişməyən feillərdir. Feili sifət məsələr, feili bağlı. Və feili sifət tapdım və çıxardım, xəbər şəklində tapdım, təsriflənən feili də tapdım. Bizdə səhv fikir istəyir. A variantım düzdür. Feilin qurca bütün növlərinin aid nümunə vardır. Baxaq görək. Bütün növlərinin aid nümunə, biz bunu yaxınlaşdırırım. Feilin bütün növlərinin aid deyil, nümunə vardır. Bəli. Baxa, bax, bütün növlərinə aid. Tərpənən bir feilimiz var burada. Tərpənən bir feil olduğu üçün sadədir. Çünki bunun
şəkilçisi yoxdur, leksik şəkilçisi yoxdur. Hava axını hiss etmək üçün, hiss etmək mürəkkəb feildir, çünki tərkibi feildir. Əlini pəncərədən bayıra çıxardı. Bəli, çıxardısə düzəltmədi. Çıxdan, çıxar, leksik, çıxardı, qramdır. Deməli, quruluşca bütün növlər iştirak edibdir. Bu da düz, bu da düz. Biz səhv fikir, yanlış fikir axtarırıq. Feillərdən ikisi aid olduğu sözlə birlikdə zərflik biri isə xəbər rolunda çıxış edibdir. Aha, feillərimizdən biri aid olduğu sözlə birlikdə zərflik, yəni cümlə özü kimi. Biri isə xəbər rolunda çıxış edib. Bəli, bayra çıxdı xəbər rolunda. Qatar tərpənən kimi nə vaxt, nə zamansa olur, bu da zaman məzmunu. Bu fikrimiz də düzdür. Xəbər vəzifəsində çıxış edən feil idi hissəciyi ilə işləmişdir. Xeyr, idi hissəciyi deyil burada. Bu çıxardı, yazın böyük, yazın böyük. Çıxdan çıxar, leksik şəkilçi. Bu burada şuhidi, zaman, şuhidi keçmiş zaman şəkilçisi. Hissəcik deyil. Düzgün cavabımız D variantı. Növbəti suala baxaq. Bunu biraz balacımdırım. Deyir, aşağıdakı fikirlərdə, fikirlərdən hansı nümunədəki sözlərin qramatik funksiyasına aid deyil. Bir saat havada qanat saxlayan, nizam ilə gedən qoşa durnalar. Qatarlaşıb nə diyardan gəlirsiniz? Qaqqıldaşa, qaqqıldaşa durnalar. Baxaq, deyir nümunədə həm isim, həm feili birləşmə işlənmişdir. Bəli, bir saat ismi birləşmədir. Birinci növ təyin söz birləşməsidir. Həm də təsriflənmir deməli, həm də feili birləşmə işləmişdir. Bəli, nizam ilə gedən feili sifət tərkibi. Bizdən nə istəyir? Bizdən yanlış fikirlər istəyir. Sonra, durnalar sözü bədii xitab kimi işləmişdir. Bizdən istəyir ki, qramatik funksiya. Xitablar ümumiyyətcə qramatik funksiya daşımır axı. Nə sintaktik cəhətdən, nə qramatik cəhətdən cümlə üzvü deyilər çünki. Ona görə düzgün cavabımız, durnalar sözü xitab ola bilər, bədii xitab ola bilər, amma qramatik funksiyasına görə istəyirsə bizdə. Deməli, durnalar sözü qramatik funksiyadan kənara çıxır, çünki üslubi xüsusiyyət daşıyır. Düzgün cavabımız C variantı olacaq. Növbəti suala baxaq. Hansı dilbənddə işlənmiş sözləri həm eyni köklü ola bilən, həm də eyni köklü ola bilməyən sözlər kimi düşünə bilərik? Baxaq, bağban bağlı sözünə baxaq. Bağdan bağban yaranır, bağdan da bağlı baxatlı mənasında yaranır. Həm də düşünə də bilməli. Niyə? Çünki bağlı, bağlı qapı mənasında. Sifət kimi də işlənir. Bağlı baxatlı isim kimi, bağlı, yəni sifət kimi də işlənə bilir. Onun görə elə bizim düzgün cavabımız A variantıdır. Sonra mən burada suallarım qaldı, elə bir görmədim ki, işləyim. Hə, 17-yə baxaq. Deyil, altdan xat çəkilmiş hansı sözlər məna və qramatik cəhətdən bir-biri ilə əlaqələnir? Ana məhəbbəti qarşılıqsız və saf olan varlıqdır. Baxın, burada diqqətli olun biraz. Qarşılıqsız və saf olan varlıqdır nə? Bax, varlıqdır. Bir götürürük. Kim? Ana. Necə məcür varlıqdır? Məhəbbəti, qarşılıqsız və saf olan. Niyə bunu böldük? Çünki sintaktik təhlil zamanı varlıqdır xəbər. Kim? Ana. Burada feili sifət tərkib əmələ gətirir. Fikir verin. An, feili sifət və qarşıdakı sözləri toplayıb. Məhəbbəti, qarşılıqsız və saf olan tərkibdir. Elə də ki, yaz səhəri sevinclə açılan ən gözəl fəsildir. Nədir? Fəsildir. Nə? Yaz. Necə, nəcür fəsildir? Səhəri sevinclə açılan. Yenə feili sifət tərkibə mənə gətirdi. Ona görə bölməliyik. İş adamı cavan saxlayar. Burada birinci növ təyin sözü birləşməsi deyil. Adamı cavan saxlayar nə? İş. Kimi? Adamı. Burada da bölündü.
Sadece altdan çekilen fertler sizin gözünüzü aldana bilər ki, bunlar söz birləşməsidir. Xeyr, söz birləşməsi. Əgər sintaktik təhlildə izah edən zaman görürük ki, iş adamı burada söz birləşməsi deyilmiş. Çünki adamı cavan saxlayır nə? İş kimi adamı. Sınaq vaxtı düzgün idarə edə bilənlər üçün daha faydalı olur. Faydalı olur nə? Faydalı olur nə? Sınaq. Bak, burada da bir fiil sifət tərkib əmələ gətirdi. Vaxtı düzgün idarə edə bilənlər üçün. Kim üçün? Burada da tamamlıq, tərkib əmələ. Deməli, tamamlıq da cümlə üzvü kimi ifadə vasitəsi də fiil sifət tərkibidir. Bu da bölündü. Deməli, publisistik üslub milli ictimai təfəkkürü ifadə edən nitq formasıdır. Aha, burada bölə bilməyəcək. Deməli, ictimai nitq formasıdır nə? Publisistik üslub. Görürsünüz ki, burada bölünmə. Düzgün cavabımız E variantıdır. Digər variantlarda isə bu tərkiblərə görə bunları bölə, deməli, tapdıq videoda xəbəri və tərkiblər bölünmədiyi üçün və cümlə cəhətdən, əlaqə cəhətdən ayrılır deyə, nətər deyə bilmədik, iş adamı cavan saxlayır. İş adamı yox idi, iş adamı cavan saxlayır. Cümlənin məzmununa diqqət eləmək lazımdır. Bu qədər dəyərli yoldaşlar. Əgər siz də bu kimi videolarımızın davamını gəlməyini istəyirsinizsə, kanalımıza abunə olun, like atın, şərh yazın. Sağ olun, salamat qalın.